Dəniz ulduzu. Dəniz kənarı ilə gedən bir adam görür ki, balaca bir oğlan sahildəki dalğaların sahilə atdığı dəniz ulduzlarını qumdan götürüb suya atır. Sahildə isə saysız hesabsız dəniz ulduzu var. Adam uşağa yaxınlaşıb soruşur. Nə üçün sən bu dəniz ulduzlarını suya atırsan? Uşaq işinə davam edərək deyir. Sabaha qədər sahildə qalsalar ölə bilərlər. Adam təəccüblənir. Ətrafına bir bax. Burada minlərlə dəniz ulduzu var. Onların hamısını xilas edə bilməzsən. Oğlan qumluqdan daha bir dəniz ulduzu götürüb dənizə ataraq cavab verir. Hamısını xilas edə bilmərəm, amma bax, bu ulduz yaşayacaq. Adam uşağın sözündən təsirlənərək yerdən bir dəniz ulduzunu götürüb suya atır. Çiməli toplaşmış adamlar bir-birinin ardınca dəniz ulduzlarını götürüb suya atırlar və beləcə minlərlə dəniz ulduzu xilas edirlər.